İlham Əliyev, sağ səslənirəm, bax burada. Mehriban Əliyevə, sağ səslənirəm. Nə şov göstərirsiniz? Ay, getdiniz Beyləqanda vətəndaşlarla görüşdünüz. Güya vətəndaşların problemini həll edirsiniz. Siz hansı vətəndaşın problemini həll eləmişsiniz? Beyləqandakı vətəndaşlarla görüşün, hamısı icra hakimiyyətinin işçilərinin qohum əqrəbası idi. Ağsu rayonunda da görüşdüyünüz vətəndaşlar, onlar vətəndaş deyil, onlar hamısı sizə alqış məktubları verirdilər ki, güya indi siz vətəndaşların problemini həll edirsiniz, vətəndaşların şikayətindən maraqlansınız, taleyini düşünürsünüz. O sizə verilən məktubların 99%-in hamısının içində sizə alqış məktubları yazıblar sizə. Sağ ol İlham Əliyev, Allah sənin ömrün uzun eləsin. Ay, siz olmasanız vətənimiz batar, xalqımız sizinləndir, xalqımız sizi dəstəkləyir. Ay, ulu öndərimizin heykəlini ucaldın burada, ulu öndərimizin muzeyini ucaldın. Ən nə muzey, nə heykəl, xalq qırılır ey acından İlham Əliyev. Kar qulaqların ateşid, xalq qırılır, millət qırılır acından. Sən elə vətəndaşların probleminlə maraqlanan İlham Əliyevsənsə də sənə səslənirəm İlham Əliyev, Mehriban Əliyev. Mən Samux rayon Kolar kəndində yaşayıram. Əliyev Cavid Allahverdi oğlu, bax gör sənə nə qədər məktub yazılıbdır. Kör gözün görsün İlham Əliyev, bax, bax İlham Əliyev, bax, bax, say yox hesabı, baba bu məktubların xəbərnamələridir. Allah sənin çırağını keçsin, Allah sənin öyünü yıxsın. Bax, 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 bax İlham Əliyev, bax. Bax gör nə qədər məktub yazılıbsa, baba bax, bunlar sağa gəlir, ey İlham Əliyev, Mehriban Əliyevaya, Heydər Əliyevin qəbrinə də məktub yazacaqdım, ey İlham Əliyev, boşdan dedilər ki, elə bir ünvan yoxdur, dedim sənə dəxli yoxdur, adresi yazmışam, deyir Heydər Əliyev yaşamır, dedim sənə dəxli yoxdur, yaşadı yaşamadı, Heydər Əliyevin qəbrinə yazmışam məktubu, getmir, poçtan da deyirlər ki, valla biz göndərə bilmərik, ölün adına məktub getmir. Əbə bu qədər məktublar, xəbərnamələr zadlar sənə göstərirəm, bəs niyə baxmırsan, sən şo göstərsən, nədir müğənni, sən əlin alıb mikrofonu maşından çıxır, sağ olun dostlar, yollaşlar, sən nə şo göstərsən İlham Əliyev, mənim xəstə balamın. Taleyə səni düşündürmür. Nə çıxıb Axsuda, Beyləqanda, camaata, xalqa şov göstərirsən? Hə? Mikrofon əlində, nədir müğənnisən? Mən balamın taleyə səni düşündürmür. Mənim uşaqlarımın yaşamaq haqqı var. Biri də əlildir. Gəl bura qadım, gəl bura. Gəl bura. Bax, 19 yaşı var. Allah sənin çırağını keçsin. Gözdən əlil, fiziki cəhətdən, əqli cəhətdən də xəstə uşaqdır. Yer qadınam, yer. Ə, sən nə şov göstərirsən, hə? Bax, mənim uşağım 9 il pensiya aldı devlətdən, 84 manat. 7 il nervoloji, psixoloji uşaq evində böyük mənim uşağım. İndi 19 yaşı tamam olub deyən, deyirlər, yox, sən qrup almalısan. Mənim pulum yoxdur rüşvət verib qrup almaq uşağıma. 174 manatdan valı sosial yardım düzəlmişdi bizim ailəyə ki, güyə 174 manatdan dolanacaq. Allah sənin çırağını keçsin İlham Əliyev. Allah belini qırsın sənin Mehriban Əliyev. O 174 manat sosial yardımı da kəsiblər. Mən bu uşaqlara baxa bilmirəm. Nə qayraq biz? Neyniyə? Çıxaq sizin kimlərinin ucbatından vətənimizi, xalqımızı, elimizi, obamızı qoyaq, qaçaq gedək xaricdə yaşayaq. Oradan başlayaq sizin hər bir şeyinizi yağlayaq, nə qayraq, biz vətənimizdə yaşamaq istəyirik, bizim yaşamaq hüququmuz var. Mənim balalarım yaşamaq istəyir, sən bunu bu boş başına vur İlham Əliyev, bu balalarım yaşamaq istəyir. Necə ki, sən balalarını Londonda, Dubayda, nə bilim, Moskvada villaları var, mənim balalarımın villaya yox, normal yaşamağa ehtiyacı var, sən bunu bilirsən mi İlham Əliyev? Mənim balalarım yaşamaq istəyir, haqqı deyə bunun yaşamaq haqqı var, çünki mənim balalarım, mənim ailəm Azərbaycan vətəndaşıyıq. Sən bunu bilginən ki, biz yaşamaq istəyirik. Ya köməklik göstərəcəksən, mənim ailəmə ünvanlı sosial yardım düzələcək, ya da mənim balam, bax, əlillik qrupunu almağına köməklik göstərəcəksən. Düzəlməsən, mən sağ bu sözümü deyirəm İlham Əliyev, Samux rayonunda, Kolar kəndində oturmağıma baxmayaraq, şəxsən mən, Əliyev Cavid, sən diktatdır İlham Əliyevi, mən beynəlxalq hağa məhkəməsinə verəcəm. Bu sözümü sağ deyirəm İlham Əliyev.